Salam, hər vaxt o şehir gözü Azərbaycan. Mən Maksud Mahmudov, necə sizə söz verdiyim kimi, bu nazirlərin və dövlət qurumlarında işləyən böyük rəhbərlərin iç yüzünü, maskalarını cırmağı necə sizə söz vermişəmsə, özümə borc bilirəm. Bu günləri mən Azərbaycan xalqının ən yaralı yeri, banklar. Elman Rüstəmov, 25 ildən çoxdur Azərbaycan Respublikasının Milli Bankı müdürüsən. Həftədə bir dənə banki bağlıysan, əzəb eləyirsən, öz işindir. Yaxşı, bu banki qoyulan bu cəmaatın pulları var, depozitləri. Niyə vermirsən? Bu nətər olur? Bu bank müdürləri, bankin idarə etdiyi sədirləri öz qohumu əqrəbasının depozitini alırlar. Amma bu yazıq xalq qoyur ora, qadavoy 9%, heç yarım faizdə pul düşmür. Ancaq 30 minə kimi kim ki sığorta edib onun pulunu verirsən, qalan pullar nə olur? Gəl mən sənə Elman Rüstəmov, qalan pullardan danışırım. Elman Rüstəmov, siz bu rəhbərlərin hamısında, bir çoxlarında öz katibələrini alıb arvad edib, onun adına xarici dövlətlərdə villa almağı özünüzə borc bilirsiniz. Bunlardan bir də sənə aidiyyəti var. Sevinç Rəsulova, katibən olub, vaxtı ikən bir 15 il, 20 il bundan qabaq. Aldın onu. Tezbazar onu Azərbaycandan qaçırtdın Dubaya. Heç kim bilmirsə, mən onu deyəcəm. Öz şəxsi həyatındır, özün bilərsən. No, ailə qurandan sonra, ikinci ailə Sevinç xanımı saxlayandan sonra, 11 yaşında oğlun Aqilə Lombardini hansı pulla almışsan? Mən bir faktla deyəcəm. Şvitsariyada onun ad gününə münasibətlə, İkinci saxladığım sevinçdən onun oğluna Şvitsariyada villa alırsan, hansı pulla alırsan? Əlbəttə ki, bu bağlanan pullarda olan depozitlərdir. Tezbazar əl qoydun, gətirdin Milli Bankə. Cəmaatın puludur, halbuki indi çıxıb küçələrdə Milli Bankın yanında bu cəmaat yazır, bu koronavirusda, bu halbuki qoymurlar küçələrə çıxmağa, öz pullarını tələb edirlər. Bax, həmin pullardır ki, sən kaset eləmirsən xaricə və özün üçün villa alır. Elə bəsən yalan deyirəm, mən bu dedik şəkili göstərəcəm. Deməli, bu sənin həminki oğlun, 11 yaşında oğlun Aqil, Lombardini almışsan. Elə bilərsən, birdən yalan deyərəm, ha, məndə yalan yoxdur. Elman Rüstəmov, gözəl, cavan uşaqdır, qoy özürlər, kef eləyir də. Bu sənin katibən, məndə bilirsən ki, faktdır, Sevinç xanım, katibən. Özün bilərsən, cəmatın günlə niyə ağlanırsan? Baylarda, Azərbaycan Respublikasının baylarında olan faizlər elə faizlərdir ki, oy, sən evlər yıxmışsan, cəmaatın evlərini, sənin bu bank strukturunda bank rəhbərləri. Həftədə bir dəfə bank bağladın. Yaxşı bağladın, əcəb elədin. Bu cəmaat, bu depozitdə olan cəmaat pullarını niyə ala bilmir? Niyə ala bilmir də? Şapqalar başa, hansı bankında şapqasız pul verilib Elman Rüstəmov? Xəbərin yox idi. Deyərsən, xəbərim yoxdur. Götürək. Əmrah Bank, ən axırıncı sonunu deyəsən, Əmrah Bank da 250 milyon yoxa çıxıb. 250 milyon bu Əmrah Bankda Ramın Yusufovun qudasıdır, onun səhv eləmirəmsə Xəzeyninin, Hazının qardaşı. Köhnə prokurorun qudasıdır. 250 milyon istə gör, nə qədər 30 min pullar var ki, cəmaat pullarını ala bilmir. Niyə? Deyə bilərsən, niyə? Çünki sən quldursan. Bunu qoyduq qırağa. Qızım, səhv eləmirəmsə, Günel xan. Kimdən sən qohum olmuşsan? Baron, Əhməd Zadə. Bu yandan baydan sən dağıdırsan cəmaatın evini, pullarını zəbt eləmirsən. Batdı da deməli də. O yandan da Əhməd Zadə su. Suyun böyüyü, cəmaatı susuz öldürür. Oğlu da ki, adı Cümədir, nədir? Bütün otellər böyüyür. Qızın Günəlin Londonda bahalı sumka dəridən olan sumkasını ondan danışmıq, qoyduq qırağa. Mən birdən yalan deyərəm. Mən ikinci sənə şeyi göstərəcəm, ikinci şəkilini sənə göstərəcəm ki, sən Azərbaycan bu kasıb vətəndaşların, sən pullarını, bu oğlun, bu yaxınlarda oğlun səhv eləmirəmsə Elçin, Londonda gözəllik müsabiqəsindən qızları çıxardır. Bu Londondadır. Elman Rüstəmov hansı pulla çıxardı? Misi çıxardır, otelinə aparır. Mis məndən o Londonda keçilən müsabiqənin.
Faktla danışaq da Erman Rüstəmov. Birdən deyəsən Maksud yalan deyir. Əhməd Əhmədzadənin oğlu ilə qızın səhv eləmirəmsə Günel. İndi mən onların sərvətlərini deyəcəm. Hansı pulla alıblar bunu? Əhməd Əhmədzadə suyu taladı. Dövlət büdcəsinin suyunu taladı. Qardaş, malikanəyə bax, sağlıqlarına qismət. Londonda deyə bu. Londondadır. Elə bilərsən Maksud yalan deyir. Bir dənə də öyrə, neçə dənə milyonerlər məhərəsində villalar var. İndi gördün ki, Elman Rüstəmov, sənin vaxtın yoxdur cəmatın pulunu geri qaytarmağa. Olmaz da, və bu pulları, hansı maaşdan almışsan bunu? Yoxsa Əhməd Zahmədanın oğlu Cəmin Əhmədzadə bütün Bakıda, səhv eləməmsə İlsuda böyük bir otel var, Qaxda. Bu yaxınlarda prezident də ora gedmişdi açılışına. Hansı pullarla bunları siz eləmişsiniz? Deyim, mənə görün, hansı pullarla eləmişsiniz? Əmrah Bank, Atra Bank, Parabank, Deka Bank, Bank Standart mı deyim, Azərqaz Bank deyim, bütün pullara əl qoyub götürdün. Hansı ki bu hakimiyyətdə böyük fəlsəfədə işləyənlər var, gecəkən onların pullarını deyim ki, gəlin aparın pulları. Yerdə qalan cəmaat, cəmaatdır, yerdə qalan cəmaat küçələrə qırıb qışqırmalıdır. Erman Rüstəmov, xainin böyüklərində bilirsənsən, Azərbaycan Respublikasının talyanlardan da bilirsənsən. Yenə deyirəm, əgər sən saxladığın İkinci bir Dubaya köçürdü. Sevincin oğluna 11 yaşında dəyəri 970 min olan Lamborghini alır, hədiyə verir. 11 yaşında uşaq Lamborghini sürə bilər. 11 yaşında olan Lamborghini sürə bilməz. Və yaxud İsveçrədəmi sən onun saxladığı var, ev alırsan. Bax, mən faktimirəm, bunu düz bunu qarajında, Dubaydakı qarajında çəkilir. Adildir ikinci övladın. Xeyr ola, indi mənə cavab edə, bəlkə mən yapama bu, saxladığın katibə olub. Siz öyrənmişsiniz Azərbaycan xalqının pullarını katibələrə, aşnalarımıza xərcləməyə, aşnalarımızın bicbala doğduğu uşaqlara maşınlar alıb verməyə. Elman Rüstəmov, ağıllı ol, cəmatə əziyyət verdirmə. Bir dəqiqədən bir Azərbaycan məhkəmələri doludur, yazıqların ev axıb. Gör necə, evin qiymətini... Unuturunlu bayılarda qiymət qoyurma, tək evin qiyməti 80 minsə, bayıların içində bunu hamının başına gəlir. Qiymət qoyurma var idi, makler var idi. 80 minli evə, 100 minli evə qiymət qoyurdu 60 min. Bu 60 minində 70 faizini verirdi. 100 minli evə 40 min pul verirdi. Cəmalini bir ay, iki ay geçkəndə faizlərlə işidib, məhkəmələrlə bu Ramiz Rızayı, Oğraş Beqeyrə, hamımız bir əldir olmuşuz. Tez cəmatı boşaltdırıb evlərini alırdınız. Bu Lamborghinilər aşnalarımızın balasına almağa, bu qızlarımıza Dubayda, Londonda, Şvitsariyada mülklər hamısı xalqın puludur. Sən də qusmalısan Elman Rüstəmov, sən də, bunu mən sənə deyirəm, qusmalısan, sən də vaxtın gəlib çatıb. Əz xalqım, ağzımdan artıq əski bir söz çıxdısa, mən sizin hamısından üzr istəyirəm. Belə şərəfsizlərə, belə oğraşlara, belə binamuslara, belə gözü ilə görən, katibəsinin balalarına xalqın pulunu yedizdirən şərəfsizlərə bu sözlər də azdır. Sağ olun, əziz tamaşaçılar.